Mən Bakının Binəqədi kəndində anadan olmuşam, müəllim ailəsində. Atam Şamil müəllim, riyaziyyat müəllimi, Fatma müəllimə də ibtidai sinif müəlliməsi olub. Uşaq vaxtdan musiqiyə həvəs göstərmişəm. 7 yaşımdan, biraz çox idi 7 yaşımdan, tar çalmağa başlamışam. Və əvvəl Pionerlər evində, Əliağa Məhsumovun sinifində, sonra musiqi məktəbində, Azər Rızıqlıyevin sinifində, sonra Bülbül adlı məktəbdə, Rəhili xanımın sinifində, Sərvər İbrahimov, Əhsən Dadaşov kimi müəllimlərdən ders almışam. Belə-belə davam etmişəm ta konservatoriyamı bitirənə qədər. Mən də uşaq vaxtlarından tarı gördüm. Tar məndə qəribə bir hiss yaratdı. Demək olar, məni sehirlədi elə tarın görünüşü. Sonra Pionerlər evində dərnək açıldı, tar dərnəyi. Orada başladım tar çalmağa. İlk müəllimim tardan Əliağa Möhsümov olub, sonra Azər Rızıqlıyev olub. Ümumi dərslərdən isə ilk müəllimim anam olub, Fatma müəllim, onun sinifində oxumuşam. Sonra məktəbi değişmişəm, bu tarla əlaqədar olaraq. Tar çalan kimi fəaliyyətə konservatoriya qədər başlamışdım. Artıq 15 yaşında solo çalırdım. Radio televiziyanın nəzdində uşaq ansamblı düzəltmişdim, onun rəhbəri idim. Böyük müvəffəqiyyətlərimiz vardı. Bu ansambl baxmayaraq, məsələn, kiçik yaşlı uşaqlardan idi. Uşaqlardan da deyim belə, 14-15 yaşlı uşaqlardan. Amma virtuoz əsərlər çalırdıq. Rəşid Əfəndiyevin qaytağısı kimi bir belə əsərlər. Ondan sonra 67-ci ildə mən Bülbül adlı məktəbi qurtardım. İlk dəfə tarda yenilikləri orada başladım. Sarasate'nin Qaraçavalarını, Mendelssohn'un Skripka konsertini çaldım. Böyük müvəffəqiyyətlə qəbul olundu bu əsərlər. Və ondan sonra da konservatoriya daxil oldum. Bir çox əsərlərin ilk ifaçısı oldum. Konservatoriyadan qurtarandan sonra da musiqi məktəbində işlədim və ifaçılıq fəaliyyəti də davam edirdi. Bülbül adlı məktəbdə oxumuşam, təhsil almışam. Bülbül adlı məktəb elə bir məktəbdir ki, orada o vaxtı xanəndəlik sinifi yox idi. Xanəndələrlə yoldaşlıq eləmək imkanı da yox idi təbii ki. Onun üçün solo ifa çalırdıq. Klassik musiqilərə daha yaxın idik biz. Klassik musiqini mən çox sevirəm. Təbii ki, gözəl nümunələrini. Onun üçün də mən tarçalanlar arasında klassikadan çox istifadə edənlər arasındayam. Özümü elə hiss eləyirəm, elə sayıram. Və onun üçün də mən solo necə? Mən artıq özüm-özümə güvənməli idim. Bir başqa xanəndiyə deyil. Məsələn, tutalım ki, bir məşhur xanəndənin və yaxud müğənninin ansamblında olursansa, onun qanadları altında xaricə də gedə bilərsən, televiziyada çıxa bilərsən. Amma məndə bu imkan yox idi. Odur ki, özüm-özümə gün ağlamalı idim, necə deyərlər. Və belə də oldu. Elə o vaxtdan solo çalaraq, amma bu heç də o demək deyil ki, mən müşayiət eləməmişəm. Mən bir çox bizim xanəndələri müşayiət eləmişəm. Məsələn, rəhmətli Əbülfət Əliyevi, konsertlərdə Rübabə xanımla olmuşam. Bizim hal-hazırda gözəl xanəndələrimiz, müğənnilərimiz, məsələn, Baba Mirzəyevin, Səkinə İsmayılovla, Canan Ələkbərovla, Zümrüd Məmmədovla, Zaur Rzayevlə və s. bir çox xanəndələrimizlə birlikdə olmuşam, müğənnilər, xanəndələr. Özəlliklə xarici gedəndə bunları müşahidə eləmişəm. Çox bəstəkarların əsərlərini ifa eləmişəm və ifa etməkdəyəm. Ümumiyyətlə, mənim yaradıcılıq diapazonum qeyri-təvazökarlıq olmasın, çox zəngindir. Bu başlayır Azərbaycan muğamlarından tutmuş, xalq mahnılarından tutmuş, Azərbaycan bəstəkarlarından tutmuş, xarici ölkə bəstəkarlarınaca. Mənim üçün fərqi yoxdur ki, klassik olsun, klassik bəstəkarların əsərləri olsun, caz olsun, xalq mahnısı olsun, yetər ki, yaxşı ifa olsun.
Məni texnar musiqiçi kimi tanıyırlar. Amma mən söyləmək istəyirəm ki, bu texnika, virtuozluq özünü göstərmək üçün deyil. Virtuozluq xarakteri açmaq üçün sənə lazımdır, musiqiçiyə lazımdır. Əgər məsələn bir yazıq bir obrazı sən canlandırırsansa, orada mürəkkəb pasajların yeri deyil. Məsələn şurada gəzişmə var bir. Virtuoz bir gəzişmədir. Çox tarşalanlar demək olar, hamısı çalıb oşurdu o gəzişməni. Amma mən o gəzişmənin tərəfdarı deyirəm. Məsələn, mən şuru təsəvvür edirəm ki, müdrik bir dədə deyəlim, baba deyəlim, dünya görmüş bir aqsaqqal, tonqalın qırağında oturub bir qəlyan çəkir-çəkir, dərdini anladır. Elə bilin, o dərdini danışdıqda birdən-birə düşür ortağı lezinq oynayır. Məsələn, bu tutmur axı, o xarakterini tutmur. Bax, məsələn, o xarakteri tutmaq üçün yerində virtuozluğun tərəfdarıyam mən. Mən lirik əsərlər də çox çalmışam. Məsələn, Arzu çalmışam, Niyazinin Arzusunu. Tofiq Quliyevin Qızıl Üzüyü, bunları ilk dəfə mən çalmışam. Bəxtəvar Oldum çalmışam. Çox əsərlər, çox əsərlər, lirik əsərlər çalmışam. Əsərlərdə ki, mənim xidmətim çox olub, onlar yadda qalıb. Məsələn, Çardaşı məndən əvvəl də çalıblar, Montinin Çardaş əsəri. Məndən sonra da çalıblar. Mən o Çardaşı elə çaldım ki, orijinalda olduğu kimi. Neyi demək istəyirəm? Məsələn, orada bir orta hissədə fit səsinə oxşayan bir melodiya çalınır. Flajolet deyirlər ona. Flajolet yəni tütəy səsi. Mən tarda onu, məsələn, elə bir üsulu tapdım. Məsələn, o yadda qalıb. Təbii, orada da virtuoz ifa eləmişəm. O virtuozluq Çardaşda, məsələn, o virtuozluq sən Qızıl Üzüyü də çala bilməzsən. O virtuozluq Çardaşda tuturdu. Çardaşdan yadda qalmışam, Qaraçabalardan yadda qalmışam, Orta Mahurdan yadda qalmışam, Qızıl Üzüklə yadda qalmışam. 1979-da Leningradda keçirilən estrad artistlərinin 6-cı mütəfəq müsabiqəsində laureat olmuşdum. Ondan sonra Tarda konsert verdim. Konsertdə bir orta mahur çaldım. Bir də ilk dəfə olaraq Tofiq Quliyevin Qızıl Üzük mahnısını. O Qızıl Üzüyün ikinci nəfəsi moda düşməyi mənimlə bağlıdır. Yada salmışdım elə bir. Dahi sənətkarımız Rəşid Beyvut onu elə oxuyub ki, nöqtəsinin möhürünü qoyub. Amma ondan sonra mən ondan təsirləndim. Neysə bunu proqrama saldım. Bunu da rəhmətli Niyazi eşidib. Məni çağırdı, dedi ki, Hə, gəldim, dedilər, sən Mayasur Niyazi çağırır. Yapon-Sovet gəncləri həftəsi idi, neydi? O, Azərbaycanda açılırdı, 79-cu ildə. Mayasur gəlmək olar, buyurun. Dedim ki, bəs mənə çağırırsan, sən kimsə deyil, Həmid Vəkilov. Hə, bəs gəl, gəl içəri. Dedim, tarçalana. O, indi bir şey çaldın televizorda. Dedim, orta mağır, dedi, yox. Dedim, nədir, şey, qızlı üzü. Hə, mümkünsə, bəs xayiş edirəm, onu çal kinə. Dedim ki, ah, mənim pianistim yoxdur. Pianistim deyil, Yelena Mustafayev, Yelena Mustafayeva. Yelena xanım gəldi. Öncədən dedi ki, əvvəlcədə, əgər xoşuma gəlməsə, bu stolun üstündəki külqabı sənin başı kəllovu uçacaq. Külqabı da bu boyda billur külqabıdır. Kimin başını toxusa vay halına, başı uçacaq yerinə. Mən də bunu təbii ki, zarafat olduğunu bildim. Dedim ki, qaçaram deyməz. Dedi ki, imkanın olmayacaq. Neysə çalıram, orta hissədə bir xırdalıq yer var. Piyanosu dayanır, mən xırdalıq eləyirəm. Mən çalanda gözümü yumuram, dediyim kimi. Bir də gördüm ki, padajdi, dur. Dur, gözümü birini açdım, gördüm ki, Mayasura 50 külqabı da təsadüfən. Deyir, dur. Sonra deyir ki, Lena, dur. Piyanist, yəni, piyanist, yəni,
kendim özümə gəldim. Yoxsa bu mənim başıma külqabı vurmaq istəyirdi falan belə. Neysə, xırdalığı əl edin, ay çox sağ ol oğlum falan filan təriflədi. Yelena Mustafayev dedi ki, həmi düymə açılıbdır, köynəyin düyməsi. Maestro dedi ki, o mənimdir, o burada ürəyini açdı, neyin köynəyidir. Tarda etdiyim yeniliklər, təkmilləşmələr, rekonstruksiya deyim, çalışanlar bilirlər, 9 aşıq 11 dənə sim var. Bu 2 sim, zəng simlər 1 aşığa bağlanır. Bunu problemdir kökləmək. Çoxsunda kökdə olmur. Ya kökləyirsən, çox tezdən kökdən düşür. Amma mən tarda elədim ki, elə elədim onu, o şeyləri, burğuları, mən o sim ayar deyirəm, fərqlənsin o birisilərdən. Arximedin sonsuz vintinə əsaslanır. Gitarada da, balalaykada da onlandı, başqa banjoda da. Bütün dünya artıq o sistemi keçib. Gitarada da vaxtında belə şeylər, taxtaşıqlar olub. Sonra keçiblər bu sistemi təbii ki. İndi bu aşıqlarla daha çox etibarlı, güvəncəli olur. Elə eləmişim. Sonra, məsələn, tarın ən çox xoşuma gələn, daha doğrusu, dəyərli olan rekonstruksiya nədir? Qaraşavların çalandı mən. Diapazon yetməzliyi vardı, çatışmırdı. Diapazon, mən biraz açım, hörmətli seyircilərimiz bilsinlər. Səsin hüdudu. Məsələn, tutalım ki, 2 oktava yarımdır tarın hüdudu, səs hüdudu. Mən onu 3 oktava, sonra 4 oktavaya çatdırdım tam. İndi məsələn, demək olar ki, hər hansı bir əsəri, skripka üçün yazılmış əsəri, başqa alət üçün yazılmış əsəri, pasajları rahat çalırdım məsələn. 4 oktavalı pasaj çalmışam. Flajolet üsulu əldə eləmişəm, tarı rekonstruksiya eləmişəm, kəllə hissəsi deyişib. Sonra tarı ayaq üstü çalan da ifaçılarının ilk mənəm. Məni qanı eləməyənlər gənc ifaçılarımızın bir yönlü olmalarıdır. Məsələn, konservatoriyada oxuyub qutarırlar. Bunlar konservatoriyanı bitirənəcən 15 il musiqi savadı alırlar. 5 il şey, musiqi, uşaq musiqi məktəbi, 5 il kollec, haradasa, 5 ildə konservatoriya. Bu, onlar orada Azərbaycan bəstəkarlarının əsərlərini keçirlər, dünya klassik əsərlərini keçirlər. Dünyada o qədər gözəl nümunələr var ki, onları bəs kim çalacaq? Məsələn, bizim yaşlı başlı çalanlarımız var, axsaqqal çalanlarımız var. Mən indi hörmətli, məsələn, ən axsaqqal Respublikamızda tarixən Firdun Ələkbərov. Firdun Ələkbərovdan durub macar rəqsin, buramsı macar rəqsin gözləmərəm ki, amma ona baxmayaraq, cavanlığında çalırdı onları. Ya məsələn, Möhlət Müslümov artıq bu muğam yolunu seçib. Vamiq Məhməd Əliyev, bunlar muğam yolunu seçiblər. Mən bunları demərəm ki, siz durun Mozart çalın, Chopin çalın. Amma gənclərimiz var. Gənclərimiz muğama da keçiblər, nota da keçiblər. Bunlar niyə bir yönlü inkişaf edirlər? Rəhmətli Bəhram Mədahi, Bəhram Mansurov. Yaxşı dedi, dedi ki, indiki tarçalanlar virtuoz tarçalanlar çoxdur. Çünki nota çalmaq bunları inkişaf etdirir. Bu inkişaf etdirir. Bu inkişafdan niyə bunlar geri qalırlar? Bundan məmnun deyiləm. Mənim həmkarlarım arasında klassik musiqini ifa edənlər çox mənəm, ən çox belə. Amma məsələn, mən hər konsertində muğama çalmışam, falan, şey, Azərbaycan bəstəkarlarının əsərlərini çalmışam. Mənim repertuarım olub, mən sizə deyim, məsələn, Orta Mahur olub, Segah olub, Bayçıraz olub, Şur olub, Şahargah olub çox. Bunlar çaldığım muğamlardır. Thank you.
Türkiyə getməyim belə alındı ki, 90-cı ildə bizim ora bir qastrolumuz oldu. Hörmətli sənətkarımız, piyanoçu Zöhrəbad Gözəlzadə bir ansambl düzəltmişdi. O ansamblın tərkibində mən də vardım. Qastrolumuz çox böyük müvəffəqiyyətlə keçdi 90-cı ildə. Orada məni dəvət edildilər işə. Doğrusu əvvəl biraz tərəddüd etdim. Vətəndən ayrılmaq istəmirdim. Və o vaxtdan da Türkiyədə işləyirəm. İnşallah bu yaxınlarda tam dönməyi düşünürəm. Mən orada Azərbaycan musiqisini dünyaya tanıda bildim. Türkiyə qardaş ölkə də olsa, amma başqa bir dövlətdir. Ulu öndərimiz demişdi ki, bir millət iki dövlətik türklərdən. Doğru deyir. Amma Türkiyənin dünyaya pəncərə kimi açılışı təbii ki, Azərbaycandan çox-çox əvvəl başlayıb. Türkiyə artıq xarici bir dövlətdir. Orada səfirliklər də vardı. Mən Türkiyədə səfirliklərdə konsertlər verdim. Çox solo konsertlər verdim və verirəm də. Oradan xarici ölkələrə çox getdik. Avropaya, Amerikaya. Amerika dediyi də Kanada'da oldum, Birleşmiş Ştatlarda deyil. Və bir çox başqa ölkələrdə tarih təmsil edə bildim. Türkiyədə tar çalan türklər var. Bir təxminən 30 il bundan əvvəl orada başlayıblar tar çalmağa. Mən orada müəllim işləmirəm. Mən orada ifaçıyam. Maraqlanan gəlib soruşanlara bir kömək edirəm, konsultasiya verirəm. Amma mənim Azərbaycanda bir xeyli işlədim axı. Mən 43 yaşına qədər burada işlədim. Nə qədər mənim tələbələrim var. Türkiyədəki həyatımdan məmnunam ki, yeni dostlar qazandım. Yeni bir dünya gördüm, fərqli bir dünya. Məsələn, Bakıya gəlirəm, onlar üçün darıxıram. Ora gedirəm, buradakılar üçün darıxıram. O İhsan Doğramacının bir sözü var. İhsan Doğramacı Bilkən Üniversitesinin qurucusudur. Çox tanınmış simadır. Bizim Azərbaycanın da yaxın dostudur. O dedi ki, mənim iki vətənim var. Demirəm birinci Türkiyə, ikinci Azərbaycan. Deyirəm ki, iki vətənim var, Azərbaycan, Türkiyə. İndi mən o qədər onlar mənə hörmət elədilər. Heç mənə yox, bizim Azərbaycanlılara. Biz də hörmət qazandıq. Mən Türkiyədə ümumiyyətlə gedəndə orkestrdə çalmaq məcburiyyətində qaldım. Məni ora işə götürdülər. Sonra il yarımdan sonra solist sənətçi keçdim. Konsertlər verdim təbii ki. O konsertlərdən sonra artıq özümün konsertlərim olurdu. İndi solist sənətçi olaraq davam edirəm. Orada da gözəl müvəffəqiyyətlərim oldu. Azərbaycanı mən orada daha çox təmsil etmək imkanına nail ola bildim. Tək mən deyil. Azərbaycandan gedən demək olar ki, əksər sənətçilərimiz bu şeyin alətləri əldə edirlər. Ya yeni bir əsər çalmışam, ya tar üçün yeni bir əsər işləmişəm, ya tarda yenilik eləmişəm. Həmişə, həmin konsertimə məsələn baxsalar, mənə yaradıcılığı maraqlanan musiqiçilər, musiqişünaslar, tarzənlər falanlar, onlar bunu hiss ediblər. Elə olmuyor ki, Həmid Vəkilov çıxsın, şeylənmişləri bir də təkrarləsin. Xoşlamıram elə. Hətta xalq musiqisi olsa belə. Mənim bir sözüm var. Gərək ifa etdiyini o qədər gözəl ifa edəsən ki, 150% hazırlayasan ki, həyəcandan 50% itəndə 100% qalsın. Və o qədər bunu gözəl duyasan, hiss eləyəsən ki, səndən artıq qalan seyirciyə getsin. Seyircilərimlə görüşməkdir. Ürəyimi açıb söyləyə bilməkdir. Məsələn, arzularımı həyata keçirməkdir. Geniş kütləyə tanınmaqdır. Həyatı yaşamaq üçün çörək pulumdur, çörək ağacımdır. Tarix mənim üçün çox şeydir.